Azerbaycan Respublikası müstakilliğini elde ederken o artık Ermeni silahlı kuvvetleri tarafından hərbi təcavüzlə üzləşmişdir. Ancaq bu itkilər, bu sarsıntılar Azərbaycan xalqının iradəsini sındırmamış, Azərbaycan xalqında daha da çox vətənpərvərlik hissi torpağını, vətənini, ölkəsini nəyin bahasına olursa olsun müdafiə etmək, qorumaq, işğalçılardan xilas etmək hissi doğurubdur. Belə vətənpərvərlik hissiyatları coşur, qalxır və bu onu sübut edir ki, Azərbaycan xalqı öz torpaqlarını qorumağa qadirdir, işğal olunmuş torpaqları geri qaytarmağa qadirdir. Möhtərəm Prezident Cənab Ali Başkomandan, Azərbaycan Respublikasının dövlət bayrağı Şərbəzər şəhərində, Xudafərin körpüsü və ərazisi Şəhəri, Ağdam şəhərindən dalğalanır. Yaşasın Azərbaycan! Yaşasın Cənab Ali Başkomandan! Qarabağ! Azərbaycandır! Xoşbəxt adamam ki, ata vəsiyyətini yerinə yetirdim.